Qarabağda ermənlərin humanitar böhran şousu ilə bağlı yalanlar bir-bir ifşa edilir. Xankəndi və ətraf ərazilərdə ermənlərin planlı şəkildə yaydığı çörək növbəsi, humanitar fəlakət, qida çatışmazlığı iddiaları və yaydıqları saxta görüntülər elə öz aralarında narazılığa səbəb olub. GlobalinfoAz məlumat verir ki, insanları bu cür görüntülər paylaşmağa Azərbaycanın humanitar dəstək təklifini qəbul etməməyə səsleyen separatçıların öz ailələrinin Qarabağda olmaması ilə bağlı iddialar erməni sakinlər arasında ciddi narazılıq yaradıb. Deməli, separatçıların dövlət naziri adlandırdığı Qurbanov və digər bir neçə rəsmi nümayəndəsinin ailələrinin Qarabağda olmadığı, onların ərazidən kənarda lüks həyat yaşadığı bildirilir. Həmin şəxslərin ərazidə ermənləri Azərbaycandan humanitar dəstək qəbul etməməyə, məclislərdən şəhər görüntülər paylaşmaməğa və Qarabağı tərk etməməyə çağırdıqları dəyiləsə də, ailələrinin hər şeydən kənardan rahat həyat sürməsi separatçılara qarşı narazılığı daha da yüksəltdir. Nessyan bu iddiaları təkzib etsə də, Qarabağdakı ermənlər arasında onlara qarşı artıq inamsızlığın yarandığı söylənilir. Nəticədə bölgədə Azərbaycanın yardım təklifini qəbul etmək istəyənlərin sayı çox alır.